Salam dostlar, salam əziz qardaş və bacılar. Necəsiz? Ümid edirəm ki, yaxşısınız və yaxud yaxşı olmağa neyinirsiniz, çalışırsınız. Çox sayılı SMS-lərinizi oxuyuram, amma bəzilərinizə cavab verirəm, bəzilərinizə çatdıra bilmirəm. İndi istəyirəm sizə bir şeyləri, sizin suallarınıza belə canlı olaraq cavab verim. Deyirsiniz ki, baxın, danışıram sizinlə, düzdürmü? Siz deyirsiniz ki, heç nədən mənim ürəyim sancır, qorxuram, infarkt olaram. Və yaxud uzanmışdım, filmə baxırdım, birdən-birə ürəyim döyündü, nə bilim, başım gicəlləndi, gözüm qaraldı, nə bilim, neynədim, qorxdum, düzdürmü? Və gedirsiniz xəstəxanalara, xəstəxanalardan sizdə o qədər analiz alırlar, o qədər sizi yoxlatdırırlar, en qədər pulunuz çıxır. İndi bəzilərinizə deyirlər ki, heç nə tapmadıq, nevrozsuz yəqin, heç nə tapmayanlar sadəcə hamısında elədi, elə deyirlər axırda. Siz də neyinirsiniz? Gedirsiniz nevropatoloqların yanına, gedirsiniz nevroloqların yanına, gedirsiniz psixiatrların ən yaxşısını axtarırsınız. O da zıplayır dərmanlardan siz üçün. Bütün dərmanlarınıza baxıram. Hamısı psixotrop dərmanlardır. Təbii psixotrop dərmanlar asıllıq yaradır. Antidepressantdan başqa, yeni nəsil antidepressantlardan başqa, neyromediatorlardan başqa. Yəni, müalicə metodu tam başqadır da. Birinci gərək neyromediatorlarla sizdə orada neyron svязlar, yəni hansı ki, rabitə yaradır. Onlar günü-gündən passivləşir deyə onu aktivləşdirmək lazımdır və neyromediatorlarda disbalans yaranır, onları bərpa eləmək lazımdır. Sonra vegetativ sistemlə işləmək lazımdır, tamam mı? Yəni serotonini zahvat eləmək, kortizolu salmaq və s. Bu sonraki işlərdir, yəni etap-etap olunan şeylərdir. Amma sizə zıplayırlar ağır-ağır dərmanları, quluşut edirlər sizi, siz elə bilirsiniz ki, yəqin sağaldım. 5 gündən, 10 gündən, 1 aydan, 1 ildən sonra görürsünüz ki, yenə həmən simptomlar var. Bu asozunlu olmaya bilər sizə görə. Siz ancaq şikayət eləyəndə ancaq və ancaq simptomlardan şikayət eləyirsiniz. Və yaxud rituallardan şikayət eləyirsiniz. Rituallar eləyirik, nə bilim, dəfələrcə sayırıq nəyisə və yaxud qaz işığı tez-tez yoxlayırıq və yaxud nə bilim, bir sözü təkrarlayırıq. Yəni, bunların səbəbi, mənim əzizlərim, uşaqlıq travmadır. Biz onu araşdıranda, siz onu bilmirsiniz. Biz suallar ki veririk, elə bilirsiniz ki, boş-boş suallardır. Hə, əslində elə deyil. O sualların hamısını məqsəd yönüllü veririk. Məqsəd odur ki, sizin şuur altınızdakı o parazit nədirsə oturub, onu çıxardaq. Biraz işləyəndən sonra görürsən ki, boynunuza alırsınız ki, bəli, mənim atam rəhmətə getdi, mən belə oldum, elə oldum. Görürsünüz ki, travma alırsınız. Və yaxud uşaqlıqda anam məndən yola gedməyiblər və yaxud çox şey deyiblər, əziz deyiblər və yaxud yoldaşımla mənim problemim var və yaxud nə bilim, cürbəcür problemlər çıxır ortalığa və yenə də siz onu qoyursunuz bir qırağa, elə istəyirsiniz ki, bu simptomlardan danışılsın. Anlatabildim mi? Siz və yaxud rituallardan. Siz anlamırsınız. Ritualı sizə vadar eləyən var. Sizin beyninizdə elə bir ki, şuuraltı sizə deyir ki, dur bunu elə, eləməsən qorxulu bir hadisə baş verəcək və yaxud valideynin öləcək və yaxud nə bilim, nə olacaq. Ona görə sizi vadar eləyir. Avtomatik olaraq düşüncələrdir bunlar. Fərq eləmir. O KBŞnikların hamısında bu var. Tamam mı? Sonra gəlir dirizasiya, depersonalizasiya. Dirizasiya, depersonalizasiya odur ki, beyin, o normal bir proyevleniyadır, sözün açığı. O qorxulu bir şey deyil. O hissdir sadəcə. Siz dünyanı sera görürsünüz, yəni boz rəngdə görürsünüz. İnsanları elə bir plastilin kimi düzəldiblər. Öz üzərinizə baxırsınız, ətinizə baxırsınız, elə bilirsiniz ki, plastilindir. Siz elə bir qeyri-adisiz. Bu dünyanın adamı deyilsiniz və s. Bəzən elə xəstələr var ki,
güzgüyə baxır və özünü hansısa bir heyvanlara bənzədir və yaxud nəsə. Bu dializasiya, depersonalizasiyadır. O nədir? O odur ki, o qədər depressiv halı yaşayırsınız. Yəni beyni o qədər yükləyirsiniz. Beyin axı öz şeyini bilir, balansını bilir. Görür ki, yox, sizlə bacarmalı deyil. Sizə siqnal ötürür ağrılarla. Sizi sirkələyir. Amma siz yenə də başa düşmürsünüz. O sizə onu atır, onu demək istəyir ki, mənə kömək elə. Kömək eləyə bilməyəndə, çox yüklənəndə, beyin avtomatik olaraq özünü qorumağa alır. Anlatabildim mi? Bir növ blokirovkaya salır. Vəsə, neynisiz asozununu deyil. Hamısı şuraltıdır. Robot kimi işə gəlirsiniz, robot kimi işdən gəlirsiniz, məcburi elə bil. Yeməyi belə xala xətrin qalmasın, aptit yoxdur, o yoxdur, bu yoxdur. Cinsi zəiflik, kstati cinsi zəiflik 99%'da var. Anlatabildim mi? Və yaxud çox aktivsiz. Yəni o da vegetativ sistemin pozulmasından və hormonallarda disbalans yaranmasından baş verir. Bunlar heç biri normal deyil. Biz onlarla da işləyirik. Söhbət ondan getmir və asozunlu olmur. Siz robot kimi yaşayırsınız. Beyin özünü qorumağa məcburdur. Ona görə də dializasiya, depersonalizasiya başlayır. İşləyəndə görürsünüz ki, yavaş-yavaş asaznavat eləyirsiniz. Sizə sən demə ömür boyu qiymət verilməyib. Siz ömür boyu özünüzə qiymət verməmsiniz. Siz sadəcə elə belə özünüzü qınamısınız. Keçmişimizə görə ay gərək bunu belə eləyəydim, ay gərək boşanmazdım, ay gərək boşanardım, ay uşaqlar olmasaydı boşanardım filan olar. Bu cürünə özünüzü yorursunuz, günahlandırırsınız. Anlatabildim mi? Və yaxud hansısa bir işi görmək istəyirsiniz, özgüvən yoxdur. Elə düşünürsünüz ki, yəni, mən bu işə geçsəm, mən bunu alındırmaram, bacarmaram, nə bilim, neyniyərəm və şikayət edirsiniz ki, nevrozdan 90% şikayət edir, pulum yoxdur, nə bilim, nədir, filandır, bəsməkandır. Bunlar hamısı şuur altından irəli gələn bir şeylərdir, tamam mı? Yəni, hansı parazit ki var, sizdə travma almışsınız və yaxud vnütrünü konflikt deyirlər ona. Vnütrünü konfliktə çevrilib, siz pastayan öz-özünüzü günahlandırırsınız. Siz pastayan o kəslə başlayırsınız içinizdə vuruşmağa. Anlatabildim mi? Və heç vaxtı da uda bilmirsiniz onu. Elə o sizdən. Çünki bir şey gəlir, tutalım. Bir düşüncə gəlir, bu düşüncəni həll eləməyə çalışırsınız. Onunla vuruşursunuz. Bir görürsünüz, bir dənə də o yandan, bir dənə, vrodi bunu həll eləyirdiniz. Bir dənə də başqa böyürdən bir düşüncə gəldi. Nəsə yadınıza düşdü keçmişdən və yaxud nə bilim təzə bir nəsə olubsa bir ay, bir il, 2 il bundan qabaq o yada düşür. Təzədən ruhdan düşürsünüz. Təzədən düşünürsünüz ki, mən başqa adam deyiləm. Mən niyə yaşayıram? Mənim o qədər problem. Mən millət nə deyir? Mən millət pis baxır. Mənim işim getmir. Mənim pulum yoxdur. Mən nə bilim. Bütün hamı, bütün negativlər bir-bir başlayır avtomatik olaraq sizin yadınıza düşməyə. Anlatabildim mi? Ona görə də biz hər bir kəslə işləyirik. Hər bir kəslə online. Anlatabildim mi? Bizim seanslarımız, seansın biri 70 manat, 100 manat, 150 manat, 300 manata deyənlər var. Mən bir çox psixologlarla əlaqəm var. Çox baha deyirlər. Yəni onun vecinə də deyil. Sən düzəldin, düzəlmədin. O seansına pulu istəsən gəl, istəsən gəlmə. Onlar da belədir. 1 saatda tamam oldu, kifayət elədi. Bizdə elə deyil. Bizdə də 1 saatda, amma həftədə 2 dəfədir. Elə vaxt olur mən gündə xəstələrlə əlaqə saxlayıram. Özüm soruşuram əhvalını, şeyini. Yəni ki, gündəlik proses var da, gündəlik həyat tərzində, həyatında görürsən dəyişikliklər baş verə bilər. Elə bir avtomatik düşüncə ola bilər ki, yenə başlayacaq içində onu götür-qoy eləməyə, başa düşməyəcək bu, yəni asozunlu olmayacaq. Yenə də o qədər çapalayacaq o düşüncə ilə bizim düzəltdiyimiz şeylər bir balaca yəni ləngiməyə başlayacaq. Ona görə mən hamısını başa salıram ki, mənə müraciət eləyin. Bir hansı düşüncə olanda mən sizi başa salım, sizinlə psixologiyanı keçim.
psixoloji dəstək verim sizə, siz özünüzə güc verməyin, çox əlləşməyin onun üzərində, tamam mı? Bu dərəcədə kömək eləyirəm. Görürsən, başqa bir problemlə işləyirik, bir başqa problemi də atır mənə, onu da mən yox demirəm, təbii ki, onu işləməliyəm. Bizim məqsədimiz sizin sağalmağınızdır, mənim əzizlərim. Özünüzə yaxşı baxın, özünüzü qoruyun, hər zaman qulluğunuzdayım. Sağ olun.